Ölkənin qərb bölgəsində leysan yağış yağır, dağlıq rayonlara dolu düşüb. Hazırda Gəncə şəhərində güclü yağış yağır. Bəzi küçələrdə yağış suları nəqliyyat vasitələrinin və piyadaların hərəkətində çətinlik yaradıb. Daşkəsən, Göygöl və Gədəbəy rayonlarında dolu düşüb. Küləklə müşahidə olunan güclü yağış yağıb. Hazırda bölgədə güclü ildırım çaxır. Yağıntılı hava şəraiti davam edir.